İnfrapolitik 1789-un növbəti buraxılışına xoş gəlmişsiniz. Bugünkü qonağımız Əmrə Cəfərovdur. Əmrə, xoş gəlmişsən, necəsən? Hoş gördük Zakir, çok sağ ol. Sen necəsən? Çox sağ ol, mən də yaxşıyam. Əmrə sizə təqdim edeyim. Əmrə, bakalavr təhsilini Dövlət Tərəsili Akademiyasında beynəlxalq münasibətlər üzrə alıbdır. Hal-hazırda isə öz master təhsilini Ankara Sosial Bilimlər Üniversitetində siyasi elmlər üzrə aparır. Əsas araşdırma sahəsi kimlik siyasətidir, etnik azlıqlar, milli azlıqlarla bərabər əlaqəli məsələlər araşdırır. Bugünkü mövzumuz da bununla əlaqəlidir. Xüsusi olaraq biz Gürcüstanda məskunlaşan Azərbaycanlı və yaxud da ki, Türk, bu artıq növbəti Əmrahın açıqlamasından asılı olacaq ki, necə adlandırmalıyıq bu məsələni. Azlıqların hal-hazırdakı inteqrasiya prosesi, sosial-siyasi vəziyyətləri və bununla bağlı məsələlərlə əlaqəli olacaq. Elə keçək birinci mövzumuza. Birinci sualım ümumi olacaq, Əmrə. Gürcüstan Azərbaycanlıların kimliyi deyəndə biz nə başa düşməliyik? Onlar özlərini necə görürlər? Özlərini hansı kimliklə adlandırırlar? Eyni zamanda bununla paralel olaraq onların oradakı məskunlaşma tarixi, yerləşmə, ərazi yerləşmə məsələləri və ümumi bununla əlaqəli fundamental faktları açıqlamanı istəyərdim. Aha, demək, əvvəlcə onu vurğulasaq yaxşı olar ki, tarixlə bağlı tarixi detallara girməsək də vacib məqam odur ki, bu icma, yəni Gürcüstan Azərbaycanlıları tarixin hansısa bilinən hissəsində o əraziyə köçməyiblər. Yəni dəqiq bilinən hansısa hissəsində köçlə bağlı bir fakt yoxdur. Bu önəmli bir məqamdır ki, bizə onu deməyə əsas verir ki, bu icma orada hər zaman yaşayıbdır. Və belə desək, heç cür diaspor adlandırıla bilməz. Tarix məsələsində bundan əlavə daha çox Gürcüstanın müstəqillik illərini və yaxud da ötən əsrdə baş verənlərə vurğu etmək lazımdır, ötən əsrin sonlarında. Bu baxımdan Gürcüstanın müstəqillikdən sonraki azlıqlarla bağlı siyasəti önəmlidir, həm də regionda biraz digər nümunələrdən fərqlənir. Bu ondan ibarətdir ki, Gürcüstanda millət quruculuq prosesi daha multikultural şəkildə getmişdir. Azlıqların təməl hüquqlarının bir çoxları tanınmışdır. Onların ana dilində təhsili olsun və yaxud da belə deyək, mədəni inkişafları olsun, digər ölkələrə nisbətən fərqli yol tutulmuşdur. Əlbəttə, bunun da obyektiv səbəbləri var. Mən elə hesab edirəm ki, bunun əsas səbəblərindən biri məhz Gürcüstanın müstəqillik əldə etdikdən sonra separatçı hərəkatlardır ki, Abxaziyada və Çıxınvali regionunda, həmçinin Acarıstan regionunda olan separatçı hərəkatlar Gürcüstanı bu məsələdə daha həssas etmişdir və xüsusilə də erməni və azərbaycanlı etnik azlıqlara qarşı daha belə deyək, yumuşaq bir münasibət göstərmişdir. Əlbəttə problemlər olmuşdur, bu haqda biz danışacağıq, amma regionun reallıqlarına baxanda müsbətlər daha çox nəzərə çarpır. Məsələn, biz onu müqayisə eləsək Azərbaycanla, Azərbaycanda xüsusilə 93-cü ildən sonra daha sivil millət inşası nəzərimizə çarpır. Çünki Azərbaycanda millət anlayışı vətəndaşlıq üzərində quruldu. Və belə deyək, dil məsələsində olsun, mədəni inkişaf məsələsində tam yekdil bir xətt götürüldü. Türkiyədə də tarix boyu biraz belə oxşar siyasət götürülüb. Bunlar daha çox belə tam olmasa da Fransa modelinə bənzəyən nümunələrdir. Və yaxud da region digər ölkəsi Ermənistana baxsaq, orada ümumiyyətcə etnik azlıqlar demək olar olmadığı üçün, mono etnik ölkə olduğu üçün bu haqda heç danışmağa gərək yoxdur. İndi Gürcüstanın seçdiyi bu siyasətin müsbətləri mi çox olub, mənfiləri mi çox olub? Mən elə güman edirəm ki, bunu getdikcə müzakirəmizin digər hissələrində aydın olacaqdır. Demək, kimlik məsələsinə gəldikdə ən vacib məqam odur ki, biz bu icmanı Gürcüstan-Azərbaycanlıları necə adlandırmalıyıq? Bu ən vacib məsələdə bir ortaq fikir hələ ki yoxdur. Bizim demək rəsmi dairələrdə həm Gürcüstanın, həm Azərbaycanın və akademiyada, elmi ədəbiyyatda Gürcüstan Azərbaycanlıları adlandırması daha çox önə çıxır. Ona görə biz də bugünkü
görüşümüzdə, müzakirəmizdə məhz bu səbəbdən, bu adlandırmadan istifadə edəcəyik. Amma bu heç də oturuşmuş bir adlandırma deyil, özünə məxsus problemləri var. Bu problemlərdən ən başlıcası odur ki, biz adlandırmanı analiz etsək Gürcüstan azərbaycanlıları. Bugün Gürcüstanın sərhədləri bəllidir, Azərbaycanın sərhədləri bəllidir. Burdan iki ortaya demək, anlam çıxa bilər. Bir anlam odur ki, azərbaycanlılar Azərbaycandan ora gediblər ki, Gürcüstan hökuməti də bunu tez-tez dolayı yolla necəsə deməyə çalışır. Bunu daha sonra da ətraflı vurğulayacaq. Digər bir, halbuki bu həmin icma üçün qəbul edilməz bir şeydir tarixən orada yaşayan icma üçün. Digər bir məsələ də odur ki, demək onların yaşadığı ərazi Azərbaycandır ki, Azərbaycanlı adlanırlar. Əlbəttə bu da Gürcüstan hökuməti üçün qəbul edilməz bir məqamdır. Elə icma üçün də qəbul edilməz məqamdır. Yəni belə bir anlamsızlıq çıxır bu adlandırmada. Həm də bu adlandırma heç vaxt tam oturuşmuyor. Bu həmişə müzakirələrə səbəb olub. Müzakirələrdə önə çıxan fərqli adlandırmalara nəzər yetirsək, tez-tez qarapapaq adlandırılır bu icma tərəkəmə. Və halbuki qarapapaq və tərəkəmə elə əslində Azərbaycan türklərinin alt etnik qruplarından hesab olunurlar. Digər bir, biraz tarixə baxsaq, görürük müsəlman adlandırması olub, bu da dini motiflidir, qəbul edilməzdir. Və diqqətə çarpan Gürcüstan türkü adlandırması var. Bu Gürcüstan türkü adlandırmasına da biz baxsaq, bu da eləsində icmanın bəzi fəalları tərəfindən irəli sürülüb. Bu daha az problemli görünür və bir çox insanlar tərəfindən bu dəstəklənir Gürcüstan türkü ifadəsi. Amma yenə də dediyim kimi ümumiləşdirsək, bu hələ tam həllini tapmayıb. Bəs bu anlaşmazlığın səbəbi nədir? Mən elə hesab edirəm ki, icma özü bəlkə də bu anlaşmazlıqları çox rahatlıqla həll edə bilərdi. Amma bizim Azərbaycandakı kimlik böhranı, davam edən kimlik böhranının sanki ora bir kiçik yansımasıdır. Və biz Azərbaycanda bunu həll edə bilmədiyimiz üçün əslində bir növ orada da həll edilməsi məsələsi xeyli çətinləşir. Bu adlandırma haqqında, kimlik məsələsi haqqında bunları deyə bilərik. Mən biraz da bu ümumi say haqqında, demografik areal haqqında bilgi vermək istəyərdim. Demək, Gürcüstan azərbaycanlıları Gürcüstanın şərq bölgələrində yaşayırlar. Sayları 2014-cü ilə əhalinin siyahıya almasına əsasən 233 min nəfər olub və yaxud da Gürcüstan əhalisinin 6,3%. Bu rəqəm artıq üzərindən 7 il keçdiyinə görə xeyli dəyişiklik olma ehtimalı böyükdür, onu da vurğulayaq. Və biz tez-tez Gürcüstan azərbaycanlıları haqqında kompakt yaşamaq sözünü eşidirik. Halbuki Gürcüstan azərbaycanlıları kompakt şəkildə bir ərazidə yaşamırlar, bilinənin əksinə. Onlar Şərqi Gürcüstan demək olar ki, hər bir hissəsində yaşayırlar. Bəzi hissələrdə çox, bəzi hissələrdə az, amma ümumilikdə onların yaşam əriyəli kimi Şərqi Gürcüstan biz götürə bilərik. Məsələn, böyük şəhərlərdən Rustavidə, Tiflisdə xeyli yaşayanlar var və yaxud da bizim gördüyümüz kimi xəritədə Kaxeti bölgəsinin Lagodexi demək, bələdiyyəsinin əhalisinin 1/4 məhz Gürcüstan azərbaycanlılarıdır. Hətta Şidakartli bölgəsində də yaşam var. Yəni, yalnız Kvemokartli ilə məhdudlaşmır. Demək, bunları demək olar. Həmçinin biz ümumilikdə Gürcüstanın statistikasına baxsaq, etnik tərkibi ilə bağlı statistikasına, burada da nəzərə çarpan odur ki, Gürcüstan müstəqilliyini əldə etdiyi illərdən, yəni SSR-in dağıldığı illərdən bugünə qədər polietnik ölkədən monoetnik ölkəyə doğru dəyişmişdir. Yəni, bir vaxtlar Gürcüstan daha rəngarəng idisə, artıq ölkə əhalisinin 90%-ə yaxını məhz etnik gürcülər təşkil edir. Bunun əsas səbəbi odur ki, ölkədə yaşayan xeyli sayda rusların, yunanların və digər etnik qrupların, həmçinin ermənilərin böyük bir qisminin ölkəni tərk etməsidir ki, buna görə artıq biz daha rəngarəng Gürcüstan yerinə bir rəngli Gürcüstan
nəzərimizə çarpır. Və burada vurğulamaq istərdim həmçinin Kvemokatli bölgəsinin ayrıqda etnik tərkibi haqqında. Kvemokatli bölgəsi də bir vaxtlar, yəni Borçalı bölgəsi, daha rəngarəng idi. Orada xeyli sayda azərbaycanlı və gürcülərlə yanaşı ermənilər, yunanlar, ruslar, hətta assuriyalılar yaşayırdı. Amma biz görürük ki, getdikcə bu çoxlu icmaların sayı azalıb və yalnız iki etnik qrup həmin bölgədə dominantdır. Demək, Gürcüstan gürcülər və Azərbaycan türkləri. Burada da o nəzərə çarpır ki, demək, Gürcüstan Kvemokatli bölgəsi polietnikdən bir etnik tərkibə keçid etmişdir. Çoxlu rəngarənglikdən iki rəng qalmışdır, yəni belə təsvir edə bilərik. Bu Gürcüstan azərbaycanlıları ilə bağlı onu da deyə bilər ki, ümumilikdə Gürcüstan müstəqilliyini əldə etdikdən sonra xeyli sayda Gürcüstan azərbaycanlıları Rusiyaya köç etmişdir, həmçinin Azərbaycan Respublikasına köç etmişdir. Bu demək olar ki, 2015-2016-cı illərə qədər yüksələn xətlə davam etmişdir. Yalnız həmin illərdə Azərbaycandakı ciddi iqtisadi böhrandan sonra artıq bu köç nəinki zəifləmişdir, hətta bir çox ailələr həmin bölgəyə geri qayıtmağı üstün tutmuşdurlar ki, bu da onu deməyə əsas verir ki, 2014-cü ilin bizdə olan sonuncu siyahı almanın nəticələrindən xeyli dəyişikliklər mümkündür artıq indi 2021-ci ildə. Belə. Geniş cavaba görə Əmrah. Keçək ikinci suala. İkinci sual əslində birinci hissədə biraz qeyd elədin, ümumi olaraq toxundun, Gürcüstanın daha belə desək, multikultural yanaşması etnik azlıqlara qarşı. İndi daha spesifikləşək, burada sırf Gürcüstan dövlət olaraq etnik azlıq siyasəti və bunun azərbaycanlı azlıqlara təsiri barəsində danışaq. Burada nə daxil olacaq? Onların ana dilində təhsil məsələsidir, ümumilikdə təhsil məsələsidir, buna əlavə onların mədəniyyətin qoruması, adət-ənənələr, bu məsələlər. Əsas məsələlər bunlara daxildir və həmçinin özünü idarə etmə vəziyyəti nəzərdə orada azərbaycanlıların bu sahədə problemləri varmı, onların maneçiliyi törədilirmi, törətmirmi və s. Çox maraqlı bir hadisə yaşandı bu yaxınlarda elə bu mövzu ilə bağlı. Novruz bayramı münasibəti ilə Novruz bayramını qeyd edən azərbaycanlılar Gürcüstanda bir qadağalar səbəbiylə Gürcüstan hakim dairələri ilə qarşı-qarşıya gəlmək məcburiyyətində oldular. Burada bir paradoks yaranmışdı. Bir tərəfdən etnik azlıq hüquqları var idi ki, hansı ki öz adət-ənənələrini yaşatmaq, bunları həmçə davamlı olaraq qeyd eləmək bu məsələ. Digər tərəfdən isə hökumətin məcburi olaraq qoyduğu qaydalar var idi. Və bunların toqquşması maraqlı bir belə hadisəyə gətirib çıxartdı. Həmçinin də bu hadisə çərçivəsində sənin fikirlərini almaq istəyirdim. Aha, çox sağ ol. Demək, ümumilikdə biz bu mədəni dil məsələsini götürsək, Gürcüstanı 90-cı illərdə Gürcüstanda yaşayan Azərbaycan türkləri Gürcüstanın digər əhalisindən xeyli qopuq vəziyyətdə idilər. Dil bilgisi çox aşağı idi, illərlə inteqrasiya etməyə ehtiyac duymamışdılar, çünki bir ölkənin tərkibində yaşayırdılar və bu səbəbdən də biz gördük ki, hətta 2000-ci illərə qədər ora tam belə fərqli bir Gürcüstanın içində tam başqa bir yer kimi idi. Hətta bəzi hallarda belə bir şeylər deyilir ki, orada manatla alver edirdilər. Yəni, bu dərəcədə Gürcüstanın digər bölgələrindən qopuq bir vəziyyət hökm sürürdü. Amma bu getdikcə dəyişdi. Demək, ana dilində təhsil 90-cı illərdən indiyə qədər mövcuddur və bu seçimdən asılıdır. Amma getdikcə biz Gürcü dilinin orada hakimləşməyə doğru getdiyini görürük təhsil məsələsində. Bu əslində tədricən getməsi bu prosesin həm icma üçün zərərli olmur, həm də Gürcüstan dövləti üçün ciddi fəsadlara yol açmır.
Biz Gürcü dilində təhsilə baxsaq, onu görürük ki, Gürcüstan hökuməti bir çox yeni proqramlar irəli sürmüşdür. Bu proqramlardan biri də 1+4 proqramıdır ki, öz dilində təhsil alan bir Azərbaycanlı qəbul olduqdan sonra bir il Gürcü dilində təhsil alırlar, universitetə qəbul olduqdan sonra universitet həyatına keçirlər. Biz də statistikadan gördüyümüz kimi bunun nəticəsində ali məktəblər qəbul olan Azərbaycanlıların sayı demək, artan xətlə yüksəlməkdədir bugünə qədər. Və bu belə deyək, bunu 1+4 proqramının bir uğuru kimi qiymətləndirə bilərik. Bu arada bu infografika gündəlik Gürcüstan səhifəsinə məxsus bir infografikadır. Bu qəbul olanların əksəriyyəti elə həmin o bəhs etdiyim 1+4 proqramı ilə qəbul olan tələbələrdir. Və Gürcüstan universitetlərində artıq Azərbaycanlı tələbələr yetəri qədər çoxdur. Əgər əvvəllər onlar məcbur olurdularsa ki, başqa ölkələrdə ali təhsil alsınlar, artıq biz bu tendensiyanın dəyişdiyini görürük və bu da məhz Gürcüstan Azərbaycanlıları icmasının Gürcüstanda inteqrasiyası prosesinə müsbət təsir eləyir. Burada həm də gənclərin inkişafına təsir eləyir. Artıq həmin Borçalı bölgəsində, digər bölgələrdə yaşayan etnik Azərbaycanlı gənclər artıq daha çox Gürcüstanın ictimai siyasi sosial həyatına bağlıdırlar. Burada xüsusi vurğulamaq lazımdır vətəndaş cəmiyyətini, yeni təşkilatları gənclər tərəfindən və bu demək olar artıq bir çox kəndlərdə bu proses hazırda da davam edir ki, gənclər klubları olsun, mədəniyyət mərkəzləri olsun, kitabxanalar olsun, bunların açılması prosesi gedir. Yəni, vətəndaş cəmiyyəti uğurlu şəkildə yenilənir. Burada əlbəttə, ümumilikdə bu Gürcüstan siyasəti ilə bağlı bir ciddi problemli məqam var ki, bu da Gürcüstan hökumətinin tez-tez orada yaşayan Azərbaycanlılara qarşı diaspor yanaşmasıdır. Bu yaxınlarda da bir hadisə oldu ki, bu problemlərə səbəb oldu. Məsələn, parlamentdə müzakirə olunan Azərbaycanlılarla bir məsələ parlamentin diasporlarla bağlı komitəsində müzakirə olundu. Bu böyük narazılıqlara səbəb oldu Azərbaycanlı icması tərəfindən ki, biz diaspor deyilik, biz elə Gürcüstanlıyıq və Gürcüstanın tam hüquqlu vətəndaşıyıq, tarixi vətəndaşıyıq. Amma biz nə qədər bu etirazlar görsək də, ümumilikdə bu yanaşmanın hələ ki dəyişmədiyini görürük. Məsələn, tez-tez Gürcüstan rəsmiləri orada yaşayan Azərbaycanlılara və ermənilərə qarşı məsələn, onlar öz vətənlərindəki kimi xoşbəxtdirlər ifadəsi və buna oxşar ifadələr görürük. Yəni, onları sanki ana vətən kimi Azərbaycana və Ermənistana bağlamaq cəhdləri var. Bu da hər dəfə narazılıqlarla qarşılaşılır. Həmçinin Keşikçi Dağ məsələsində də bunu gördük ki, rəsmi olmasa da Gürcüstanda açıq-aşkar bir ayrı seçkili və irqçilik halları nəzərə çarptı və bu Keşikçi Dağ məsələsindən sonra baş verənlərə görə məsuliyyət Gürcüstanın Azərbaycanlı icmasının üzərinə yüklənilirdi bəzi hallarda. Bu əlbəttə ki, yenə deyirəm, rəsmi olaraq baş vermədi və bununla bağlı hansısa bir araşdırma yoxdur, amma bu demək olar hər kəs tərəfindən açıq-aşkar görülən bir hal idi ki, sosial şəbəkələrdə olsun, gündəli həyatda olsun, belə bir ittihamlar irəli sürülür ki, bu da həmin orada yaşayan icmanı çox çətin bir vəziyyətdə buraxırdı. Bu məsələdə yenə kimlik adlandırmasının da təsiri var, bunu da xüsusi vurğulamaq lazımdır ki, bunların bəlkə də elə kökündə dayanan əsas səbəblərdən biri bu adlandırmadır ki, Gürcüstan Azərbaycanlısı və onları hansısa formada Azərbaycan Respublikası ilə bağlı vəziyyətə gətirir və ki, ölkənin siyasətində sanki onlar bir məsuliyyət daşıyırlar və bəzən alətə çevrilirlər. Bu haqda da danışarıq. Və vurğuladığınız Novruz məsələsi, bu doğrudan da çox maraqlı bir keys oldu. Martın 21-də Gürcüstan Azərbaycanlıları həmin tarix üçün müraciət etmişdilər ki, bir günlük
demək komendant saati götürülsün, amma buna məhəl qoyulmadı. Baxmayaraq ki, bəzi başqa tədbirlər üçün bu nümunə var idi. Futbol oyunu üçün olsun və yaxud da yeni il bayramı üçün bu komendant saati götürülmüşdü. Amma bu nəzərə alınmadı. Bu da məcbur etdi ki, həmin icma kütləvi itaətsizlik etdi. 21 mart günü əsas da Borçalı bölgəsinin mədəni bir mərkəzi olan Marneol'də xeyli sayda kütləvi insanlar küçələrə çıxaraq Novruz bayramını qeyd etdilər və komendant saatına əməl etmədilər və əksəriyyət tərəfindən də bu dəstəkləndi. Bu həm də bu məsələdə bir tələb də ondan ibarət idi ki, Novruz bayramının rəsmi bayramlar sırasına daxil olmasını istəyir Gürcüstan Azərbaycanlıları icması. Bu da belə deyək, bütün etnik qruplar üçün bərabər şərtlərin yaradılması uğrunda mübarizənin bir hissəsi hesab eləmək olar mədəni mübarizəni. Və keçək yerli özünü idarə etmə parlamentdə siyasi iştirakçılıq məsələsinə. Gürcüstanda bugün bələdiyyələr, təkmil bələdiyyə sistemi var. Yəni, məsələn, Azərbaycanla müqayisə eləsək, bu daha təkmildir. Və bələdiyyələrdə, bələdiyyə şuralarında Azərbaycanlılar təmsil olunur. Yetəri qədər çox təmsil olunmurlar. Amma bu da elə hesab edirəm ki, Gürcüstan-Azərbaycanlılar icmasının Gürcüstanın ümumi əhalisinə nisbətən daha apolitik olması ilə əlaqədardır. Bunda obyektiv səbəbləri var. Və amma buna baxmayaraq bələdiyyələrdə azərbaycanlılar varlar. Məsələn, Marneoli bələdiyyəsinin rəhbəri adətən etnik azərbaycanlı şəxslər olur. Və fərqli, hətta digər partiyalardan da irəli sürülən namizədlər adətən azərbaycanlı olur. Amma biz baxsaq, azərbaycanlıların tam üstünlükdə olduğu yox, daha azlıqda olduğu digər bölgələrə, orada Azərbaycanlı namizədlərin yetər qədər aktiv olmadığını görürük. Parlamentdə də Azərbaycanlılar həmişə təmsil olunub. Hal-hazırda 3 nəfərlə təmsil olunurlar. Düzdür, hazırda Gürcüstanda ciddi siyasi böhran var və parlamentin tərkibi hələ də tam müəyyən deyil. Amma seçkilərin nəticəsinə görə 2 nəfər iqtidardan, 1 nəfər müxalifətdən parlamentə üzv seçilmişdir. Burada onu da xüsusi vurğulamaq lazımdır ki, azərbaycanlılar həm müxalifət partiyalarında, həm də iqtidarda təmsil olunurlar. Yəni, bəzi başqa dünyadakı etnik azlıqların nümunələrində olduğu kimi, hansısa bir partiyanın ətrafında toplaşmayıblar. Yəni, bu fərqli şəkildə partiyaları dəstəkləyirlər. Siyasi aktivliyin zəif olduğunu dedim. Bu da əlbəttə ki, dil bilgisinin azlığı ola bilər və yaxud da inamsızlıqdan ola bilər. Son seçkilərdə ölkə üzrə ən aşağı, son parlament seçkilərində 2020-ci ildə ən aşağı seçici aktivliyi məhz Marneol'da və digər azərbaycanlıların yaşadığı bölgələrdə qeydə alınmışdır. Yəni, daha aşağı seçici aktivliyi var idi. Bunları ümumi deyə bilərik. Mənim dediklərimdə müsbət məqamlar çox oldu. Bu qətiyyən o demətik problemlər yoxdur. Ciddi problemlər də var. Problemlərin başında ayrı seçkilik gəlir. Gürcüstanda həm dövlət səviyyəsində, həm vətəndaşlar səviyyəsində ayrı seçkiliyin olduğu bir faktdır. Və əlbəttə bu regionda tam ayrı seçkilik olmayan bir toplum təsəvvür eləmək çətindir, amma yenə də bu var. Və yaxud da digər bir problem Gürcüstan hökuməti tərəfindən kənd adlarının dəyişdirilməsi olmuşdur ki, ən ciddi qalmaqallara səbəb olmuşdur. Bu proses bu yaxınlara qədər də davam edir. Etnik azərbaycanlıların yaşadığı türk mənşəli kənd adları kütləvi şəkildə gürcüləşdirilir. Bu da narazılıqlara səbəb olur. Yeri gəlmişkən kənd adlarının yenidən öz tarix adlarına qaytarılması uğrunda da mədəni mübarizə Gürcüstan azərbaycanlıları arasında davam etməkdədir. Bu qədər suallar cavabı. Çox sağ ol, Əmrah. Keçək o bir digər bir məsələyə. Azərbaycan və Gürcüstan
münasibətləri, dövlət səviyyəsində münasibətlər səviyyəsində soydaşlarımızın oradakı soydaşlarımıza olan münasibət hansı formadadır? Azərbaycan bu birinci məsələdir. Azərbaycanın dövlət olaraq hansı proqramları onlara onlarla əlaqəli hər hansısa bir işlər aparılır mı? Digər tərəfdən də Gürcüstan və Azərbaycan arasında əlaqələrin onlara Azərbaycanlılara təsirindən danışmaq istəyərdim. Vurğuladım ki, misal üçün keçici dağ məsələsi sərhəddə bir problem yaranmışdı və bu orada orada Gürcüstandakı Azərbaycanlı azlıqlar üçün problemlərə gətirib çıxartmışdı. Digər tərəfdən bir enerji faktoru var, enerji asılılığı var Gürcüstanın Azərbaycandan və həmin Gürcüstanda da bir sokar varlığı var ki, o da müəyyən aktivlikdə, aktivliyi var bu məsələlərdə. Xüsusilə Azərbaycanlıların, etnik Azərbaycanlıların orada, belə deyək, haqları və yaxud da ki, onlarla olan işlər aparılması barəsində. Bu barədə vəziyyət nə yerdədir? Müsbət, mənfi, hər hansısa bir tendensiyalar, proqramlar varmı? Bunun haqqında nə deyə bilərsin? Ümumilikdə onu deyə bilər ki, Gürcüstan Azərbaycanlıları və Azərbaycanda yaşayan Gürcülər həmişə Gürcüstanla Azərbaycan arasındakı münasibətlərin belə deyək, əsas təsir edici qüvvələrdən biri olmuşdur. Və yaxud da kobud formada desək, təəssüf ki, bəzi hallarda alət olmuşdur bu iki ölkə arasındakı münasibətlərdə. Bu demək... Bu da o deməkdir ki, Azərbaycan dövlətinin ciddi şəkildə təsiri həmin bölgəyə olmuşdur. Bu təsir də vurğuladığınız kimi əsasən Gürcüstanın ən böyük vergi ödəyicisi olan Sokar Gürcüstanın vasitəsilə olduğu bir faktdır. Bu o deməkdir ki, Azərbaycan dövləti və Sokar həmişə Gürcüstanda siyasi proseslərə təsir etməyə çalışır və yaxud da orada ki, belə deyək, parlamentin tərkibindəki Azərbaycanlıların kim olması prosesinə müdaxilə etməyə çalışır. Yəni, bu müxalifət tərəfindən əsas ittihamlardır. Bunu əlbəttə mənfi təsir kimi qiymətləndirə bilərik ki, destruktiv nəticələri olur orada inteqrasiya prosesinə. Və yaxud da digər bir mənfi odur ki, təşkilatlar ki, orada var Gürcüstan-Azərbaycanlıların təşkilatları, həmin təşkilatlara müxtəlif dəstəklər verilməsi ilə, yersiz dəstəklər verilməsi ilə, həmin təşkilatlar diaspor təşkilatı səviyyəsində indirilir. Yəni, orada yaşayan köklü bir icma varsa, təşkilat da onların özündən qaynaqlanmalıdır. Amma biz Azərbaycan dəstəkli təşkilatların sayını çox olduğunu gördükdə, bu onu deməyə əsas verir ki, artıq bir zərərli təsir var burada bununla bağlı. Həmçinin digər bir mənfi məqam odur ki, yersiz Azərbaycan rəsmilərindən müdaxilələr biz tez-tez görürük. Buna nümunə olaraq son Gürcüstanda baş verən qalmaqallı bir hadisə, az yaşlı uşağın nişanlandırılması məsələsində gördük ki, Azərbaycan ambusmanı özündə bir məsuliyyət hiss etdi ki, nədənsə buna münasibət bildirsin. Bu çox gülməli bir məqam idi, heç izaha da ehtiyacı yoxdur. Çünki Gürcüstan ayrıca bir ölkədir və bu məsələlərə yetəri qədər ciddi və həssas yanaşır əvvəlki keyslərdən görür ki, buna baxmayaraq Azərbaycan ambusmanının sırf etnik Azərbaycanlı olduğuna görə bu hadisənin belə deyək, qurbanı bununla bağlı Gürcüstan ambusmanına müraciət etməsi və ondan xahiş etməsi ki, bu məsələ ciddi araşdırılsın, bu həqiqətən də çox acınacaqlı bir vəziyyətdir. Təkcə bu nümunə Azərbaycanın Gürcüstanda yaşayan soydaşlarımıza münasibətinin necə təhlükəli olduğunu, necə bəzi hallarda yararsız olduğunu göstərməyə ən yaxşı bir nümunədir, belə deyək. Amma əlbəttə müsbət təsirlər də var, onları da vurğulamaq lazımdır. Ümumiyyətlə, müsbət təsir kimi onu deyə bilərik ki, Azərbaycan dövləti ciddi şəkildə informasiya, belə deyək,
kanallarına sahiptir, mədəni gücə sahiptir və bu mədəni güc informasiya axını oradakı soydaşlarımızın etnik kimliklərini qoruması məsələsində sözsüz ki, ən əsas rola sahibdir. Və yaxud da digər bir müsbət təsir kimi onu göstərə bilər ki, Azərbaycan həmişə o bölgədə yaşayan etnik azərbaycanlılara müxtəlif maddi yardımlar və hansısa formada digər yardımlar, ərzaq yardımları olsun, dəstəklər olsun verməyə çalışır. Bu təkcə belə ərzaq yardımı və sər səviyyəsində olmur, həm də təhsil sahəsində də olur. Məsələn, Sokar Gürcüstan etnik azərbaycanlıların hansılar ki, universitetə Gürcüstanda qəbul olurlar, təhsil haqlarını ödəyir. Bu, bəzi hallarda Gürcüstan azərbaycanlılarının icma üzvləri tərəfindən pozitiv diskriminasiya kimi demək qiymətləndirilir bu yardımlar da. Amma mən şəxsi görüşümə görə bunun inteqrasiya prosesinə faydası var və demək müsbət bir məsələ kimi hesab oluna bilər. Həmçinin Azərbaycanın həmin bölgəyə böyük yatırımları da önəmlidir ki, bu da həmin bölgələrin inkişafı üçün önəmli faktordur. Bildiyimiz kimi bütün o dəmir yolu olsun, neft-qaz kəmərləri olsun, elə birinci növbədə Azərbaycan sərhədini keçdikdən sonra Qara Yazı, yəni Qardabani bölgəsindən və sonra da digər bölgələrdən keçir. Bu da həmin bölgələrin inkişafı üçün önəmli bir faktordur. Bunu da müsbət təsir kimi qiymətləndirmək olar. Bununla yanaşı həmişə təkliflər olur ki, nə edilə bilər? Təkliflər çoxdur, amma bunlar arasında diqqət çəkən bir məqam vurgulamaq istəyirdim. Bu təşəbbüs yenə də məhz Gürcüstan azərbaycanlıların bəzi icma üzvləri tərəfindən irəli sürülmüşdür ki, ortaq bir universitetə ehtiyac var, iki dilli bir universitetə və Azərbaycan hökuməti bunun qurulması üçün addımlar ata bilər və bu Gürcüstana olan təsirindən istifadə edə bilər bu məsələdə. Bu nəyə görə vacibdir? Biz görürük ki, Gürcüstanda Azərbaycan dilli məktəblərdə kadr çatışmazlığı var və ancaq kadrlar Bakıda oxuyan şəxslər hesabına olur ki, bunlar da adətən daha yaşlı şəxslərdir. Gənc kadrlar Azərbaycan dilində dərs deyə biləcək yetişdirilməsi üçün pedaqoji yönümlü iki dilli bir universitetin açılması icma üçün çox faydalı ola bilər. Yəni, bu Azərbaycan tərəfindən edilə biləcək bir addımdır. Həmçinin onu vurgulaya bilər ki, Azərbaycandan başqa digər ölkələrin də regiona təsiri çox ciddidir. Burada önə çıxan ölkələr Rusiyadır, İrandır və Türkiyədir. Hamısının Gürcüstan azərbaycanlılarla bağlı bir marağı olduğu aşkardır. Amma bu barədə qaynaqlar çox azdır və ehtimallardır daha çox. Ona görə o qədər də çox bu məsələ ilə bağlı danışmağa, belə deyək, yetərli dəqiq bilgilərimiz yoxdur. Amma o aydın məsələdir ki, bu üç ölkə ciddi şəkildə bu regionla maraqlanır və Gürcüstan azərbaycanlıları ilə maraqlanır. Bu da artıq başqa bir müzakirə mövzusudur. Belə. İnşallah, fürsətimiz olsa o mövzunu xüsusi, buraxılış eləyə bilərik. Keçək məncə artıq sonuncu maraqlı olan məsələyə. Demək, 2020-ci ilin payızında 2-ci Qarabağ müharibəsi oldu və o nəinki Azərbaycan daxilində digər ölkələrdə yerləşən azərbaycanlılara da böyük təsir oldu. Nümunələrdən biri Güney azərbaycanlıların, soydaşlarımızın bu məsələyə reaksiyası kimi milli oyanıqlığın artması, dəstək yürüyüşləri və s. kimi məsələlər meydana çıxdı. Bəs bunun bir analoji bir hadisə olaraq Gürcüstanda belə bir hadisələr baş verdi mi? Orada müharibəyə, qələbəyə reaksiya nə səviyyədə oldu? Yoxsa orada tamamilə fərqli apala var və müqayisə, misal üçün Güney Azərbaycanlılarla müqayisə o qədər də düzgün olmaz. Aha, Qarabağ müharibəsi əlbəttə bütün dünyada yaşayan azərbaycanlılara təsiri oldu. Amma biz Gürcüstan azərbaycanlılarına baxsaq, onlar onsuz da hər zaman Azərbaycan ictimaiyyəti ilə sıx bağlı olublar və bu məsələdə çox bilgili olublar. Məsələn, Güney Azərbaycanla müqayisə eləsək.
birinci Qarabağ müharibəsində aktiv iştirak edib həmin bölgədən olan soydaşlarımız həmçinin maddi dəstək olublar. İkinci Qarabağ müharibəsində də o bölgədən olan insanlar arasında şəhid olanlar oldu. Həmçinin vətəndaş olmasalar da o bölgədən olanlar yəni. Həmçinin o bölgədən xeyli dəstəklər gördük, maddi dəstək təşəbbüsləri gördük. Əlbəttə, müharibə qısa davam etdi, amma gördük ki, belə bir təşəbbüslər var idi. Həmçinin dəstək aksiyaları oldu. Bu da onu göstərir ki, o icma onsuz da Qarabağ reallıqları ilə bağlı və Azərbaycan reallıqları ilə bağlı daha bilgili olublar. Buna görə Qarabağ müharibəsi Güney Azərbaycanda olduğu qədər, məsələn, təsir etdi mi o bölgəyə? Bununla mən düşünmürəm ki, o qədər də təsir etdi. Dediyim kimi, hər zaman onsuz da o icma Azərbaycandakı ictimai siyasi məsələlərlə sıx bağlı olmuşdur və milli kimlik məsələsində daha, belə deyək, yaxşı vəziyyətdədir. Yəni, öz milli kimliklərinə sahib olan bir icma hesab etmək olar. Amma onu demək olar ki, Qarabağ münaqişəsinin bölgəyə təsirindən çox biz maraqlı digər bir məqama baxa bilərik. Qarabağ münaqişəsinin belə deyək, hazırki mərhələsində o bölgə bizə nələri öyrədə bilər? Bu çox maraqlıdır və əslində bu da ayrıca bir müzakirə mövzusudur. Amma qısaca onu deyə bilərik ki, Gürcüstanın azlıqlarla bağlı siyasəti və Kvimokartlidəki birgə yaşayış modeli əslində hal-hazırda bizim üçün araşdırılması daha vacib olan sahələrdən biridir. Bildiyimiz kimi, 2-ci Qarabağ müharibəsindən sonra həm Azərbaycan ictimaiyyəti, həm də hökuməti hansısa muxtar statusu gündəlikdən çıxarmış vəziyyətdədir. Amma o da aydın məsələdir ki, inteqrasiya üçün nələrsə olmalıdır, nələrsə təklif olunmalıdır və xüsusilə ilk vaxtlarda ən azından keçid dövrü üçün bir model irəli sürülməlidir. Bu baxımdan bizim mükəmməl olmasa da regionda daha unikal olan Gürcüstandakı siyasətdən nələrsə öyrənə bilərik. Bu bəlkə ola bilər ki, ana dilində təhsil məsələsi ola bilər və tədricən bunun dəyişməsi ola bilər və yaxud da 1+4 proqramı haqqında danışdıq. Bu ola bilər, amma istənilən halda bu məqamlar araşdırılmalıdır. Orada fərqli etnik qruplar, tam fərqli, yəni biri var mədəni əlaqədə olan bir icmalar yaşayır, amma biz görürük ki, çox mədəni fərqləri olan, dini fərqləri olan icmalar bir arada yaşayır. Yəni, buradan çox şeylər öyrənilə bilər və bizim də Azərbaycan olaraq mütləq nələrsə təklif etməliyik, nələrsə hazırlıqlı olmalıyıq. Bu baxımdan bu Kvimokartlidəki birgə yaşayış bizim üçün araşdırılması vacib olan sahələrdən biridir ki, bu tam eyni olmasa da hansısa özəllikləri gələcəkdə Qarabağ bölgəsində də tətbiq oluna bilər. Çox sağ ol, Əmrah. Məncə, axırıncı artıq hissə idi bu bizim mənim toxunacağım, maraqlı olduğum hissə. Öz fikirlərini, müşahidələrini bölüşdüyün üçün təşəkkür edirəm. Qismət olsun. Gələcək bölümlərdə, gələcək buraxılışlarda, başqa mövzulardan, daha dərin mövzularda danışa bilərik. Mən də dəvət etdiyin üçün təşəkkür edirəm. Hansısa əlavəm yoxdur. Şansdan istifadə edərək sənə və Millət Araşdırmalar Mərkəzinə, bizim ana dilimizdə belə faydalı kontent yaratmaq təşəbbüsünüzə görə təşəkkür edirəm. Bunu çox yüksək qiymətləndirirəm. Və yeni İnfrapolitik 1789 proqramına da baxımlı olmasını arzulayıram və bütün işlərinizdə uğurlar arzulayıram. Çox sağ ol, Əmrah, bir daha. İnfrapolitik 1789-un artıq növbəti buraxılışı sona çatır. Növbəti həftələrdə, gələcək həftələrdə yeni qonaqlarla, yeni mövzularla qarşınızda olacaq. İzləmədə qalın. Təşəkkürlər.